Şamaxı rayon polis şöbəsində əməkdaşları yaşadığı ünvanı tərk edən koronavirus xəstəsini saxlayıb. COVID-19 testinin nəticəsi pozitiv olan Şamaxı şəhər sakini Fariz Mikayılova ev şəraitində müalicə təyin edilib və karantin qaydalarına riayət etməsi tapşırılıb. Lakin o, qaydaları kobud şəkildə pozaraq ictimaiyyət arasına çıxıb və virusun daha da yayılmasına şərait yaradıb. Həmin şəxs polis əməkdaşları tərəfindən yaşadığı ünvana geri qaytarılıb, Fariz Mikayılov barəsində cinayət işi açılıb.